Azərbaycanda ən yaxşı futbol akademiyaları olub bir Bakı futbol klubunda və Qəbələ futbol klubunda. İndi deyirlər igidi öldür amma haqqını yemə. İndi Hafiz Məmmədov bugün futbolda ola bilər yoxdur amma Hafiz Məmmədov heç mən Bakının əsas komandasını qoydum qurağa. Uşaq futbolunda böyük işlər görmüş adamdır. Böyük maliyyə vəsaiti yatırmış adamdır. Bakının akademiyasına gedəndə mənim ürəyim açılırdı. Ayrıca onlar üçün bir yataqxana, meydançalar, qidalanmalar orada, hər cür şərait yaradırlar və istənilən akademiyada ən özəl yeri skautingdir. Yəni deyirlər hərdən falan akademiya gedib Tovuzdan 13 gətirir falan yerdən. Mən Monaco akademiyasında oxumuşam. Onlar da 14-15 yaşına kimi demək olar 13 yetişdirmir, amma gedib sonradan tapıb gətirirlər. Mbappé-ni də elə tapıblar. Demək olmaz gözləri. Əgər səhv deyirəmsə düzəld, mən elə xatırlayıram. Və dediyim kimi, Azərbaycanda da bu işi görən klublar olub. Və Bakıda xeyli oyunçu yetişdirib verib. Bu Mahir Əmrəlidir, bu Namiq Ələskərovdur, Rəhman Acıdır. Saysam bəlkə ondan çox yaxşı futbolçu var. Yəni çox da amma yaxşıların deyirəm. Həmçində Qəbələ. Hətta baxsaq Bakıda daha yaxşı oyunçular çıxıb nəinki Qəbələdə. Bəlkə də indi rayon və Bakı anlayışı var. Bugün də Sabah bu işləri yaxşı görür. Mən biləni akademiyaya böyük vəsait ayırırlar və Sabahda yaxşı uşaq